ki, siz də xəyalən bizə qoşulasınız. Şux mahnılara, rəqslərə, təbəssümə, gülüşə sizinlə birgə könül verək. Arzulu ürəklərin səsini, istəyini eşidək. Bu anlarda əsrimizin poeziya kəhkəşanında ən parlaq ulduzlardan biri olan böyük nəğməkarımız Səməd Vurğunun misraları yada düşür. Qoy uzansın gecə, geciksin səhər, yuxuya getməsin məclisdəkilər. Uzadaq ömrünü hər bir anın da. İndi biz sizinlə illərin yol ayrıcındayıq. Bir əlimiz köhnə ilin əlində, bir əlimiz təzə ilin əlində. Təqvimdə son yarpaq titrəyir. İlin son günü, son saatı, son dəqiqələri. Bir il də gəlib keçir ömrümüzdən, taleyimizdən. Birazdan ona yaxşı yol deyəcəyik. Birazdan onun adını şanlı tariximizin yüksəliş salnaməsinə həkk edəcəyik. Sağ ol deyəcəyik 1986-cı ilə. Bizim doğma, mehriban, çalışqan, fədakar ilimizə. Sən bizimlə qalacaqsan, yaşayacaqsan 1986-cı il. Var ol, yaşa mənim gözəl ilim.